Qadının əli pul tutandan sonra kişini saymır. Bəs bunlara nə deyirsiniz? Onda belə ki, siz istəmirsiniz də bizim əliniz pul gətirsin. Elə oturaq evdə səhərdən Mən istəmirəm. Qoy elə həmişə kişilər qazansın, qadınlara Yox, biz niyə baxsın. qazanmayaq ki? Pul qazanmaq kişiyə aid olmalıdır. Qadına niyə Bu aid? necə? Biz bəyənmə kəsab biz uşaqlara həyat veririk. Xanım ancaq mənim arxamda gedə bilər. Arxamca qutardı ki, xanım mənim öndə nə? Xanım heç vaxt kişidən öndə gedə bilməz. Bu fikirləri mediada, verilişdə səsləndirən insan hüquqşünasdır. Hüquqşünaslar ali təhsil alarkən onlarda bu düşüncə tərzi formalaşır ki, onlar hər hansı bir işi görərkən nəticəyə qazanmaq üçün ancaq faktlar və sübutlara əsaslanmalıdır. Və ali təhsil almış bir hüquqşünas təsəvvür edin ki, verilişdə bu kimi fikirləri irəli sürür. Və burada da ən böyük təhlükə ondan ibarətdir ki, bu kimi verilişləri izləyən milyonlarla insanlar həmin insanların dediyi sözləri ali həqiqət kimi qəbul etməyə başlayırlar. Və öz həyatlarında onların dediyi sözləri tətbiq etməyə davam edirlər. Bu kimi çıxışlarda böyük bir qorxu görürəm. Rədd olunmaq qorxusu. Bəylər, qadınların pul qazanmasında, maddi azadlığa çıxmasından bu qədər qorxur. Çünki çox vaxtı onlar şəxsiyyət olaraq öz dəyərini ancaq bunda görürlər. Və onlar özləri də bunu bilmirlər ki, bu dəyərin formalaşması uşaq vaxtı yeridilən doqmaların nəticəsidir.